Səni hədələyib, sənə yalan danışmasam məni hamının yanında biabır eləyəcək. Elədiyin zibillər azmış kimi hələ bir qadın yalan danışmağa da məcbur eləmişsən, hə? Evdə gözləməkdə mən dəli oldum, ə? Fidan hardadır? Şahmarın başını qarışdırmağım, bir də sevgimi sübut eləməyin yolunu tapmışam. Necə? Vəfanı qaçırdacam. Əslində, inandıra bilərsən, ə? Necə? Sən o qadınla görüş, telefon mikrofonunu aç, bu səsin yazsın. Ata Ocağı 11 Mart saat 22'de Xəzərdə.